Səud rejimi Yəməndəki cinayətlərini davam etdirir. Bu dəfə Yəmənin Səada əyalətinin Razih bölgəsi Krallıq ordusunun hərbi hava qüvvələri tərəfindən bombalanıb. Açıq döyüşdə Əl-Husi döyüşçüləri ilə toqquşmalarda aciz qalan səudiyyəlilər hərbi təyyarələr üçün təhlükəsiz yüksəklikdən yaşayış massivlərinə endirdikləri zərbələrlə 10 dinc yəməlini qətlə yetirib. Verilən məlumatlara görə bombardıman nəticəsində ölənlərin çoxu az yaşlı uşaqdır. ABŞ-ın Missuri ştatındakı St. Louis şəhərindəki zavodda qanlı hadisə baş verib. Belə ki, ABB sənaye şirkətinin fabrikində çalışan Timothy Hendron iş yerinə daxil olaraq avtomatdan və tapançadan əməkdaşlara atəş açıb. Nəticədə 3 nəfər həlak olub, 5 nəfər isə yaralanıb. Hadisə zamanı fabrikdə təxminən 50-60 nəfər olub. Cinayəti törədəndən sonra Hendron özünü öldürüb. Çinin şimal-qərb əyaləti olan Qansuda kimyəvi zavodda baş vermiş partlayış nəticəsində 2 nəfər həlak olub. Hadisə əyalət mərkəzi olan Lanchang şəhərində meydana gəlib. Partlayış baş verən zavod Çinin milli neft şirkətinə məxsusdur. Hadisənin təfərrüatları haqqında heç bir məlumat verilmir.